Yas mərasimlərində hər zaman bilirsiniz ciddi israfçılıq olub. Pandemiya qurtaran kimi eyni əməl davam edəcək. Pandemiya bitməmiş bu qadağaların ya bu qanunda, ya mədəniyyət haqqında, ya da ki yeni qəbul olunacaq qanunda ehtiva olunması vacibdir ki, sonraki dövrdə icrası daha asan başa gəlsin. Heç kim ehsan yarışına çıxmasın. Hər kəsin qədrini sağlığında bilmək lazımdır. Öləndən sonra qızıldan, brilliantdan başdaşı qoysan, Allahın hökmü dəyişməz. İnanın ki, istər toy, istərsə də yas mərasimlərində axşa qədər əyləşmək mümkün olmurdu. İndi pandemiyaya görə biz bunları hiss edə bilmirik. Hər ikisində həddən artıq israfçılıq və ifratçılıq baş alıb gedirdi. Hər şey əndazəsiz. Toylarda səsdən küydən dayanmaq mümkün deyildi. Musiqiqazqalarda damın qulaqlarını deşsin. Nəhayət ki, bu sahəyə nizam intizam gətirmək zamanıdır və inanıram ki, indi yaxşı fürsət yaranıb ki, biz bunu edək. Yeri gəlmişkən, İstilər düşüb, ən azından açıq havada toylara icazə vermək lazımdır. Toylara icazə verilməsi həm də 100 minə yaxın insanın da işlə təminatına və dolanışığına da şərait yaratmış olar.